Ve aleyküm selam ve rahmetullahi ve berekatuh. El-A'raf suresi 204-205. Ayelerin tefsiri nedir diye sual verilmiştir. El-A'raf suresi 204-205. ayenin tefsirine geldi işte. Elhamdülillahi vahde. Vessalatu vesselamu ala men la nebiyye ba'de. Amma ba'd. Değerli Müslümanlar, El-A'raf suresi 204. ayenin metnini Allah'ın kitabından okuyak ve sonra İbn-i Kesir'in bu barada tefsiriyle tefsirine bakacak. İbn-i Kesir ve o cümleden Et-Tabari'nin de tefsirinden istifade edecek. Ayenin metni beledir. أعوذ بالله من الشيطان الرجيم وإذا قرئ القرآن فاستمعوا له وأنصتوا لعلكم ترحمون واذكر ربك في نفسك تضرعا وخيفة ودون الجهر من القول بالغدو والآصال ولا تكن من الغافلين. Alemlerin Rabbi Allah bu iki ayede böyle buyurur. Kur'an okunduğu zaman Kur'an'a kulak asın ve susun. Belki size rahm olundu. Seher ve akşam Rabbini öz içinde yad et. Aşağı sesiyle, korkarak ve ümit içinde. Yoksa cahillerden olarsan veyahut da cahillerden olma. Bəli, bu ayənin mətni və məalı idi. Görək, təfsiri nədir? Deməli, 204-cü ayədə Allah subhanətə ala Quran oxunduğu zaman qulaq asın ona və susun. Bəlkə sizə rəhm olundu. Bu, nə anlamına gəlir? Dəyərli müsəlmanlar, əvvələn bu, ümumiyyətlə Quran-ı Kerimin oxunuşuna aiddir. Yəni sən bir yerdə eşitdinsə ki Quran oxunur, artıq başqa bir şeydən danışmağa dəyməz. Sakit qalıb Quranı dinləmək lazımdır. Əgər birisi canlı Quran oxuyursa, yəni olduğun məclisdən söhbət gedir. Ola bilsin ki şəhərin məscidində Quran oxunur və səs artırıcı ilə səs şəhərə yayılır, bu o demək deyildir, şəhərə əhli danışmayacaq. Həmən məclisi ki, orada Quran oxunur və illa ki, biraz səs ilə oxunur, o zaman sakit qalıb onu dinləmək lazımdır. Bir tərəfdə Quran oxunur, bir tərəfdə insanlar öz söhbətlərini edirlərsə, həmən məclis cahil məclisidir. Həmən məclisdən uzaq durmaq lazımdır. Çünki orada fayda olmaz. Allahın kitabına hörmət etməyən toplum sənə hörmət etməz. Heç orada danışmazlar da. Ona görə də yemək məclisində Allahı zikr etmək eyni vaxtı doğru deyildir. Yəni eyni vaxtı. Yemək yeyilir, bir yandan da zikr olunur. Bu doğru deyildir. Qoy insanlar yeməklərini tamamlasınlar, məclisin o mərhələsi tamamlansın və sonra Allahın kitabından zikr et. Necə ola bilər ki, sən birini Allahın əzabı ilə qorxudursan, etdiyi haram işlərin hansı cəzayına cəzalandırılacağından danışırsan, bir tərəfdə də özünə mömin deyənlər rahatca yeməklərini yeyir. Məgər onlar o sözü anlasalar, onların boğazından o yemək həmən vaxtı keçərmi? Və yaxud da ki, səni qarşıda nə gözləyir, sənə o xəbər verilir, sən isə yeməklə məşğulsan, içki ilə məşğulsan,
böyle eğlencelerin içindesin. Bu doğru değildir. Bu elm meclisi değildir. Bu edepten değildir. Ona göre de Kur'an okunanda Kur'an'ı dinlemek lazımdır. Çünkü sen tesavvür edirsen mi? Alemlerin Rabbi, yani özünden başka her şeyin Rabbi olan Allah sana ısmarız gönderip, sana mesaj gönderip ki ey kulum, bak bu işleri sana emir edirəm ve bu işleri de sana qadağan edirəm. Bunları etme ha, yoksa rəqibimə çönersen ve benim düşmənimin sonu ne olduğunu bak özündən qabağdakılarına. Benimle düşmənçilik etme. Sana mesaj gelir. Sen bu mesajda necə başka işlerle məşğul olarsan ki? O da Allah subhanahu ta'ala deyir ki, Kur'an okunduğu zaman فَاسْتَمِعُوا lehu, ona kulağ asın, kulağ as ve hem de sakit kal. Bakın bazen olur ki insanlardan bazısı deyir eşidirəm, eşidirəm deyəndə ki kulağ as, deyir eşidirəm amma məşğuldur. Bak o bu ayaya zid çıxmaqdır. Deməli eşidirsən amma qulaq asırsan amma eşitmirsən. Çünki heç vaxt ola bilməz ki sənin əlin bir iş görsün, qulağın bir iş və sən bundan fayda alasan. Heç birindən fayda almayacaqsan. Çünki qulaq eşitdiyini düşünməsə anlaya bilmir. Bir var eşitmək. Məsələn, birisi bir səsi dinləyir, bir şeiri dinləyir, bir musiqi dinləyir. Yəni belə götürək, cahildir. Bir musiqi dinləyir. O musiqi ilə elm əldə etmir ki. Hələ belə qulaq asır. Zamanı keçsin, vaxtı keçsin. Cahildir. Amma qulaq asmaq nədir? Oturub gözlərini zilləmək danışana. Eğer görürsənsə, görmürsənsə, diqqətini zilliyirsən o istiqamətə, onun danışdığı sözləri düşünürsən, o zaman tapacaqsan. O zaman haqqı tapacaqsan. Çünki ayədə də metodun bu olduğunu Allah subhanahu teala dedi. Çünki bizi yaradan Allah, o bizim qulağımızda baş verən bu prosesin hansı formada getdiyini çox gözəl bilir. Ki qulağımızdakı çəkic zindan orqanı iki vardır. Kiçik balaca sümük, iki sümükdür. Bir-birinə dəyərək səs zingillənir. Və o səs beynə ötürülür. Və beyin o səsdən nəticə çıxardır. Deməli, Allah spontala deyir, bu proses əgər sakit qalaraq, dinləyərək baş verərsə, لَعَلَّكُمْ تُرْحَمُونَ O zaman sizə rəhm olunacaq. Yəni sən sakit qalıb Allahın kitabına qulaq assan, sənə rəhm olunacaq. Rəhm nədir? Yəni sənə anladılacaq, fəhmini açacaq, sən də o mövzunu anlayacaqsan. Baxın dəyərli insanlar, sözün danışılması ilə anlaşılmır. Məsələn, hal-hazırda biz Azərbaycan türkçəsində danışırıq. Eyni sözü, yəni sənin indi hal-hazırda dinlədiyin səsi bir müşrik dinləyərsə, o düşünəcək. Heç bir faydası olmayan sözdür, deyib gedəcək. Bu daima belə olmuşdur. Allahın Rəsulu sallallahu aleyhi və səlləm ərəbcə danışırdı. Danışdığı xalq da ərəb idi. Hətta ailə üzvləri idi, əmisi. Onun sözünü qəbul etmədi. Dedi, xeyr. Mən bu sözü qəbul etmirəm. Sən bizim babalarımızın, atalarımızın ibadət etdiyi bir şeyi inkar edirsən, mənim üçün faydasız sözdür. Bax, öz ana dilində danışdı, başa düşmürdü. Niyə? Çünki ona rəhm olunmadı. Rəhm olunanda Allah subhanahu ta'ala insanın fəhmini açır, anlamını genişləndirir və o zaman insan anlayır və başa düşür. Və başa düşən də onun qəlbi titriyir. Belə bir hal kimdə baş verirsə,
yani eşittiği sözden kalbi titreyirse, içi talatüme gelirse, onda kığılcım yaranırsa, bilginen ki o söz senin kimiyve işleyir, senin canıva girir o söz. Bak o sözü Allah senin bedenine yeridir. Sen anlayırsan demektir, yaşayırsan eşittiğini demektir, bak sana rahm olunur demektir. Bəli. Hatta bazı tefsirçiler bunu deyirlər ki, bu eyni zamanda namaz vakti imam sure okuyanda məmumların, yani arkada kalanların sakit kalmasına şamildir. Bəli, ona da şamildir. Yani hatta namazda da sakit kalmalısan. Zaten insan namazda danışmır. Sakit kalmak yani okuma sen sureni. Çünkü Allah'ın Resulü sallallahu aleyhi ve sellem bir namazından sonra dönür insanlara, insanlardan soruşur. Siz namazda nasıl okuyordunuz? Dediler ya Resulullah sen okuyordun, biz de okuyorduk. Deyir okumayın, etmeyin. Etmeyin. Yani ahı Allah subhanahu teala bize Kur'an okunduğu zaman onu dinleyin demişti. Siz dinleyin, ibret alın. Yani ben sure okuyanda siz dinleyin. Bu sure hissesine aitti. Yani Fatiha suresinden sonraki sureye. Fatiha'nı imam okuduktan sonra sen okuyabilirsen. Bəli, değerli Müslümanlar, Allah'ın kitabını, Allah'ın bize gönderdiği mesajları dinleyek. Ona saygısızlık göstermeyek. Hürmet edek. Özümüze göre. En azı özümüze göre. Hürmet edek ki anlayaq. Ve növbəti ayədə Allah subhanahu teala buyurur ki وَذْكُرْ رَبَّكَ ف۪ي نَفْسِكَ Rabbini özün özlüyündə zikir et. تَدَرُّعًا وَخِيفَةً Qorxaraq ve tavazökarlıq ilə دُونَ الْجَهْرِ مِنَ الْقَوْلِ Səsini çox da bəkdən çıxartmadan بِالْغُدُوبِ وَالْاَسَالِ Səhər və axşam Rəbbini zikr et. وَلَا تَكُمْ مِنَ الْغَافِلِينَ Qafillərdən olma, xəbərsizlərdən olma. Subhanallah. Bəli, dəyərli müsəlmanlar, bu ayə Məkkə ayəsidir. Məkkə ayəsi. Bu ayə Məkkədə nazil olmuşdur. Bu ayə nazil olanda 5 vaxtı namaz hələ əmr olunmamışdı. Allah'ın Resulü ve onun sahabeleri iki vakti namaz kılırdılar. Bir seher, bir akşam. Bu ayette de Allah subhanahu teala deyir ki, seher ve akşam Rabbini zikret, özün özlüğünde sesini çok da uzatma. Yani kimisi incitme. Bir de sesi çok kaldıranda insan özü de yaxşı anlayabilmir. Ve xəbərsizlərdən olma. Baxın, bu ayəni hissə-hissə incələdikdə görürük ki, bax, əvvələn Allah subhanahu teala buyurur Vazkur Rabbəkə, Rabbini zikir et. Yəni, zikir sözü xatırlama deməkdir. Xatırlama. O, başqasını da zikr etmək olur. Ola bilər ki, insan öz sevdiyi birini və yaxud da ki, oxuduğu bir kitabı zikr edə bilər. Hər hansı bir anını, yaşadığı bir anları zikr edə bilər, xatırlaya bilər, yadına sala bilər. Məsələn, xatirələr təzəkirə deyirlər ərəblər. Təzəkirə zikr sözünün köklü sözdür. Yəni xatırlama. Allah Subhanahu taala deyir, Rəbbini xatırla. Bax, əvvələn deməli bizə bizdən tələb olunur Allahı xatırlamaq. Düşün, Allah'ı yadına sal, tez-tez yadına sal, unutma Allah'ı. Çünkü insan ne kadar Allah'ı hatırlayırsa, hemen hatırladığı anda o insandır. Elə ki insan özünü bir şey zannedir, özündən razı olma halları yaşayır, hemen vaxtı o Allah'ı hatırlamır demektir. Çünkü heç vaxt ola bilməz ki, bir insan Allah'ı hatırlayarken o cahil olsun, tekebbürlü olsun, özünden razı olsun, öz gözelliğinden, öz gücünden,
öz nüfuzundan razı olsun heç vaxt. Çünki o Allahı xatırlayanda bilir ki, mülkün sahibi O, güc sahibi O, ordular onda, elm onda, məndə nə var ki? Mən özümdən nə deyə bilərəm ki? Bax, insan elə düşünür. Ona görə də nə qədər Allah ilə olsaq, biz o qədər insan olacağıq. Allah subhanahu teala deyir, Allahı, Rəbbini zikr et. Fi nəfsikə, özün özlüyündə, yəni düşün, içivə qapın, arada qapan öz içinə, düşün, fikirləş. Və özü də qorxaraq, bax, burası da önəmlidir, dəyərli müsəlmanlar. Qorxaraq, yəni Allahı zikr edir, ayaqlarını ayaqlarının üstünə aşırdıb. Məsələn, gözü bəlkə də bir filmə baxır və yaxud da ki, gözü tamam başqa yerlərdədir, dili Allahı zikr edir. Bu zikr deyil. Çünki zikr edəndə insan düşünməlidir. Düşünməlidir, mən Rəbbimi zikr edirəm. O Rəbbimi ki, O həşəratları eşidir. O, ən böyük nəhəng mələklərin mələklərə əmr edir. Onlar onun huzurunda durublar. Deməli, sən bu şəkildə Allaha yalvararaq və qorxu içində Allahı zikr edəcəksən. Dunəl cəhər, çığıraraq deyil. Çünki insanın çığırması ədəbdən deyil. İstəyirsən, gözəl söz danış. Hətta biz onu praktikada da özümüz də görürük. Məsələn, kim sənə laf nəsihət edirsə, amma çığıraraq edəndə o insanın sinirlərinə toxunur. O insanı qəzəbləndirir. Bəlkə də o çox gözəl söz deyir, amma çığırır, özündən çıxmış bir halda danışdığına görə onun sözü bərəkətdən düşür. Çünki sanki elə bir mitingə çıxıb, sanki insanları nəyəsə çağırıb çevriliş eləyəcək, nə eləyəcək, çığırır, bağırır, qəzəbini ortaya qoyur. Bu, nəbilərin metodu deyil. Hədisə görə məlum olmuş 124 min nəbinin içində çığıra-çığıra danışan bir nəbi tanınmır. Onların hər birisi təmkinli, sakit xarakterli, amma lazım olarkən bir şücaətli, pəhlivan, zəngavər olurdu. Bax, onlar bu cür qeyrətli olublar. Lazım olanda döyüşçən, amma ümumiyyətlə isə döyüşçü xarakterli olmayıblar. Yəni, həyatı belə olmayıb, vuraram, öldürərəm, doğrayaram, olmayıb. Heç vaxtı. Sakit, ona qarşı olan ədalətsizliyə səbr edib, sanki qorxaqdı kimi. Səbr edir, susur, keçir, yanındakı deyir, niyə cavabını vermədin? Deyir, o cahildir, mən kamil insan. Yəni, mənim onunla baş-başa versəm, o ağzına hər söz gəlsə danışacaq. O söyüş söyə bilər, o köbüt söz danışa bilər, onun danışdığını mən danışa bilməyəcəyəm, nəticədə uduzacaqam. Ən gözəli elə susub getməmdir ki, iş o yerə çatmasın. Bütün nəbilərin metodudur bu və heç vaxtı da çığırmayıblar. Amma lazım olanda ki, artıq döyüş lazımdır, o zaman bir onun qəzəbinə, gözündəki yəni ki, rəng dəyişməsinə bax ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm döyüşdə elə şiddətli döyüşərdi ki, sahabələr deyir ki, bizim hansımızın döyüşdə gücü tükənəndə özümüzü yavaş-yavaş döyüşə-döyüşə verərdi Allahın Rəsulunun yanına və deyərdi ki, ya Rəsulullah kömək elə. O döyüşə-döyüşə deyir, arada bizim içində döyüşürdü. Yəni, ara bir qılıncını bizim rəqibimizə də vurardı ki, yəni bizə də sanki bax bu işin içində yardım edərdi. O qədər şücaətli idi. Həmən Rəsulü ki, başına dəvənin ciftini atırdılar. Balaca uşaqlar onu daşladılar. Kəbənin kənarında onu namaz qılmağa qoymurdular. Amma bütün bunlara səbr edirdi. Amma lazım olanda həmən adamları doğradı və quyuya tökdü. Bax, məsələ bu şəkildədir. Yəni, içində qorxaqlıq yoxdur. Səbəbi vardır sakit qalmasının, fitnə fəsad olmasın deyə. Bəli, və çığırmaq da ədəbdən deyil. İnsan çığırmaz. Danışırsansa, illa ki,
başa salmaq istəyirsənsə, çığırmaq cahillikdəndir. Allah subhanahu teala da deyir ki, dunel cehri, çığırmadan. Bil qudubi vel əsəl, səhər və axşam Rəbbini zikr et. Bax, sonuna diqqət edin. Və lə təkun minəl qafilin. Heç vaxt xəbərsizlərdən olma. Qafil. Qafil kimdir? Xəbərim yox idi. Hə, xəbərim yox idi sözü. Bilirsənmi, nə qədər qəbahətli, nə qədər ağır sözdür kamil insan üçün? Kamil insan necə deyər bilmirdim? Sən bilməlisən. Bilməməyin üçün o zaman həqiqətən də haqlı olmuşsan, bilməmişsən, o zaman sən güzəşli sayılırsan. Məsələn, kitab olmayıb əlində, xəbər çatmayıb sənə. Yəni, məsələn, bugün biri ölsə, bugün xalqımızın içindən bir insan ölsə, Allah subhanahu aleyhi ona desə ki, niyə Allaha şərik qoşurdun? Niyə ocaqlara pirləri, daşları öpürdün? Niyə bu şirki və küfrü etdin? Niyə mənə səcdə etmədin? O desə ki, mən bilmirdim ki, ey Rəbbim, o haqlıdırmı? Dünyanın bütün əyləncələrini bilirsən, bütün artistlərini tanıyırsan və harada nə baş verir bilirsən, hava haqqındakı məlumatın dəqiqliyinə qədər bilirsən, bir dənə Allahın səndən mənə səcdə et sözünü bilmədin, bir dənə bunu öyrənə bilmədin ki, daşlara, taxtalara, məzarlara ibadət etmək olmaz, bir də bunu bilmədin, bax, ona görə Allah subhanahu teala deyir, qafillərdən olma. Qafillik çox böyük bir utanc verici bir xarakterdir insanda, insanın qafil olması. Doğru hal deyil, öyrənmək lazımdır, məlumatlı olmaq lazımdır, aldanmaq lazım deyil, sadəlövh olmaq lazım deyil, insan sadəlövh olar qardaşına qarşı, yəni sevdiyi birinə qarşı insan sadəlövh olar, sözünə güzəşt edir, yumuşaq xarakterli olur, insan küfrə, şirkə, şeytana qarşı necə sadəlövh olar, şeytan nə deyir elə, get bu məzara, gedir o məzara, filan yerdə ocaq tapılıb, sabahları bir avtobus insan getdi filan ocağa, nədir, sadə insanlardır, deyirlər, bunlar da gəlir. O sadəlik deyil, o axmaqlıqdır, o səfehlikdir, o insan zavallıdır. Elə ona görə də Allah subhanahu teala onları əbədi yandıracaq səfihliyinin nəticəsi olaraq. Çünki onun yeri yox idi. Sənin əlində bu cür kitab var idi. Hətta o kitabın sözlərini əzbər bilirdin, amma içinə anlamadın. Bəli, dəyərli insanlar, burada bu iki ayədə bizə çox böyük mesajlar vardır. İbrət götürənin xoşhalına. Allah subhanahu teala bizi eşidib faydalanan qullarından etsin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.